verilişin baş sponsoru Final Çayları.
Gülmen mi gülmen
ATV kanalında özel medyanın layihəsi 7 özel efirdədir və bugündən etibarən bu gözəl verilişin aparıcısı mən Leyla Rəhimova olacaq və bugün də ilk verilişimdə dəyərli qonaqlarım var. Onları təqdim etmək istəyirəm sizlərə. Bizim Respublikanın, Azərbaycan Respublikasının əməkdar artisti Elnur Zeynalov və dəyərli sənətkar gözəl bacım səhnəmizin leylisi Güllü Muradova. Hoş gəlmişsiniz. Çox sağ ol. Çox təşəkkür edirəm gözəl ifaya görə. Salamlayıram sizi Leyla xanım. Bizi izləyən televiziya tamaşaçılarını salamlayıram. Xeyirli uğurlu olsun verilişiniz. Təşəkkür. Çox sevindirici haldır ki, ilk verilişinizin ilk qonağı mən və mən sənət yoldaşım, dəyərli Respublikamızın əməkdar artisti Elnur Zeynalovla bərabər verilişinizin ilk qonağıyıq. Dəyərli musiqiçilərimiz, bəli, çox sağ olsunlar. Minnətdaram. Verilişiniz axarlı olsun, davamlı olsun. Bir-birindən gözəl qonaqlarla hər zaman xalqımızın ruhunu oxşayasınız. Xoş gəlmişsiniz. Mən də salamlayacağım. Təbii ki, bizi izləyən tamaşaçılarımızın hər birini salamlayıram. Leyla xanım, sizi salamlayıram. Güllü xanımın həmçinin salamlayıram. Çox sağ olun. Verilişiniz xeyirli, uğurlu olsun. Və bu verilişin yaradıcı heyətinə təşəkkürlərimi bildirmək istəyirəm. Niyə? Çünki burada bir sərbəstlik var. Yəni burada canlı musiqi var və biz efir öncəsində bizə bildirdilər ki, yəni rahat olur, rahat oxuyur. Yəni mən deyərdim ki, bəlkə Azərbaycan televiziyalarında ilk belə bir verilişdir ki, adama bir rahatçılıq verirlər ki, yəni ürəyə nə istəyir ifa et. Bu da bir, yəni bir ifaçı üçün bundan gözəl bir şey ola bilməz. Çünki sənə rahatçılıq, sərbəstçilik verilir. Adətən bəzən görürsən ki, muğam ifaçısı kimi, xalq mahnısı ifaçılar kimi dəvət edirlər, amma başqa şey oxudurlar. Amma burada gördüyüm qədər hər şey qaydasındadır, yaxşıdır və uğurlar arz edirəm. Siz də bizim dəyərli ifaçılarımızdansınız. Yəni xalq tərəfindən sizin də öz necə deyim, sevənləriniz var, öz dinləyiciləriniz var. Siz də bizim Azərbaycan musiqisinin, əsl musiqisinə xidmət edənlərdənsiniz. Buna görə də sizə xüsusi təşəkkürlər. Çox sağ olun. Və düşünürəm ki, verilişiniz çox gözəl olacaq, uğurlu olacaq. Verilişinizin səsi, sədası bütün ölkəmizə və ölkəmizdən kənarda da yəni səs-səda salacaqdır. Uğurlar arzu edirəm. Çox sağ olun. Mən də təşəkkür edirəm ki, elə ilk verilişimdə məhz mənim əziz olan dəyərli sənətkarlar burada iştirak edir və istəyərdim ki, Elnur bəy, sizdən də bir ifa alaq. Namuniyyət. Amma belə eləyək də, mən oxuyanda yəni, bir yerdə oxusaq daha gözəl olar, onda tamaşaçılarımız da daha zövqün oxşamış oluruq. Onda məncə düşünürəm ki, daha maraqlı olar. Tamam, yaxşı. Əlbəttə ki, bir-birimizə qoşulaq, daha maraqlı. Bu arada Leyla xanım, bəli, ilk veriliş olaraq, bir də ilk qonaq olaraq bizim də sizin verilişinizə, şəxsən sizə və medianıza, təbii ki, kollektivə hədiyyəmiz var. Çox sağ olun. İnşallah. Amma birazdan da içində nə var onu birazdan. Birazdan açıqlaması olacaq. Tamaşaçılar üçün maraqlı olsun. Təşəkkür edirəm. Var olasınız. Sağ olun. Buyurun. Təşəkkürlər. Bulaq başı toz nalam. Bulaq başı toz nalam. Üstü dolu kız olan bir cədənə sən aydın deyil dəsmalın götür deyil dəsmalın götür mən götürsəm söz olan bir cədənə sən Seni beni sevdim
Thank you.
dünyaya gelen gitmek içindir. Bu ne gendir? Bir fikir ile gör. Bu hilgati alem ne içindir? Ay, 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 ay. Narazıyım, ey gül. Meneyim da dönesem de aşkından küsen gözüm, dur gel nazlanan azlana, balana
nazlan, yarım nazlan, ana nazlan, güzel nazlan, ana nazlan, gülüp nazlan, ana nazlan. Sen gel nazlan, ana nazlan, yarım nazlan, ana nazlan, ceylan nazlan, ana nazlan, kalım nazlan, ana nazlan. Təşəkkür edirəm. Çox sağ olun. Mən də həvəsə gətirdiniz. İfa etdik və ümid edirəm ki, tamaşaçılarımıza da çox xoş oldu. Verilişin baş sponsoru Final Çayları. Thank you.
başımda demedim hayal sevgilim ya. Thank you.
Çox sağ olun. Təşəkkür edirəm güzel ifalar üçün. Və mən istərdim, Güllü xanım, sizə bir sual verim. Buyurun. Bir müddət Almanya'da yaşadıqdan sonra Azərbaycana gəlməyiniz necə bir his idi? Xoşbəxt hisslərdir. Təbii ki, dünyanın arasında olursan ol, vətən vətəndir. Azərbaycan dünyada, Azərbaycandan uzaqda yaşasaq da ürəyimiz, ruhumuz hər zaman vətənimizlə, Azərbaycanla birgə döyünür. Yəni buna uzaqda yaşamaq heç bir şey səbəb ola bilməz. Təbii ki, vətəndən uzaqda çox çətin idi. Allah şükür ki, artıq gəlmişik. Vətəndəyik. Çox sağ ol, əzim. Çox sağ ol. Sağ olun, var olun ki, siz də dəyər verirsiniz. İnsanlar dəyər verirlər, qiymətləndirirlər. İnşallah artıq Azərbaycandayam, özümü çox xoşbəxt hiss edirəm ki, vətənimdəyəm, öz elimdəyəm, obamdayam, öz işimlə, gücümlə, sənəşimlə, fəaliyyətimlə məşğul oluram. Yavaş-yavaş inşallah. Biz çox sevindik çox sizi görməyinizə. Çünki sizin kimi sənətkarlara bizim ehtiyacımız var, bizim özümüzün də ehtiyacımız sağ var. Sağ olun, hələ səhnəmizdə sizləri görmək. Çox sağ olun. Nə yaxşı ki varsınız, nə yaxşı ki gəlmişsiniz. Yaxşı ki siz də varsınız, Leyla xanım. Mövzudan biraz çıxacağım. Bayaqdan siz bizə deyirsiniz, siz sənətimiz haqqında. Mən onu da vurğulamaq istəyirəm ki, həqiqətən mən şəxsən öz içindən gələn hisslərlə bunu sizə deyirəm ki, mən də sizin səsinizin həqiqətən vurğulayan, bunu bilənlər bilir, məni tanıyanlar da bilirlər ki, sizin ifalarınız, sizin səsiniz
zövq alıram. Şəxsən öz adıma danışıram mən bunu. Allah sizi də var eləsin. Səsiniz hər zaman zirvələrdən, yüksəklərdən gəlsin. Biz də sizin ürəyinizdən gələn o səslə qidalanırıq. Həqiqətən var olasınız. Təşəkkür edirəm. Emin bəy. Bəli. Sizə də bir sağ olun. Emin bəy. Sağ olun. Ümumiyyətlə, əməkdar artist olaraq bugün sənətinizi gənc nəsillərə necə çatdırırsınız və onlara tövsiyəniz, məsləhətiniz nə olur? Ümumiyyətlə, mən artıq 2008-ci ildən pedaqoji fəaliyyətlə məşğulam. Asif Hüseynalı adlı musiqi kollecində yəni, muğamlarımızı tədris edirəm, dərs verirəm və artıq 2 ildir ki, mən Milli Konservatoriyada dəvət almışam, orada da yəni tələbələrim var, pedaqoji fəaliyyətimi davam etdirirəm orada və buna görə də xüsusi təşəkkürümü bildirmək istəyirəm. Bizim Milli Konservatoriyamızın rektoru, çox hörmətli xalq artistimiz professor Siyavuş Kərimiyə buradan təşəkkürümü bildirirəm. Çox sağ olsun. Minnətdaram və bizim muğam kafedramızın rəhbəri xalq artistimiz Şöhrət Ordenli Məsum müəllim də salamlayıram. Məsum İbrahimovu çox sağ olsunlar. Yəni etimad göstərdilər və mən də çalışacağam ki, onların etimadını doğruldum. Və buradan Əməkdar İncəsənət xadimi, bizim Asif Zeynal adlı musiqi texnikumun rektoru Nazim Kazımovda, Nazim müəllimdə ürəkdən salamlayıram. Çünki 2008-ci ildən artıq mən dediyim kimi Nazim müəllimin yanında çalışıram. Əməyi çox böyükdür, ona görə xüsusi təşəkkürümü bildirirəm, var olsun. Və çalışdığımız qədər çalışırıq, yəni biz də öyrəndiyimiz, öz ustadlarımızdan öyrəndiyimizi yeni nəsillərə biz onu ötürə bilək, keçirə bilək. Yəni bu bildiyiniz kimi siz də təbii ki, muğam dərslərində olmuşsunuz yəqin ki, bu şifahi keçir, yəni bu not deyil, müəyyən o deyək ki, bəstəkar mahnıları var ki, onlar notla ifa olunur, yəni notu qoyursan qarşına, oxuyursan, səs varsa gəl. Amma bu muğamlar belədir ki, bu ancaq şifahi olaraq, yəni ağızdan ağıza ötürülür. Ona görə də burada ən çox məsuliyyət burada müəllimin üzərinə düşür. Yəni onu necə sən ötürsən tələbiyə, o da beyni ağ kağızda onu elə qəbul edəcək. Və yaxşı tələbələrimiz var. İnşallah başqa bir yəni bir uyğun bir zamanda inşallah tələbələrimizlə də gələrik, çıxışlarımız olar. Mən buradan bizim musiqi məktəblərimiz var ki, orada tələbələrin əsas bünövrəsini onlar ki qoyur. Mənim onlarda bir xahişim var ki, yəni tələbələrə düz istiqamət versinlər. Valla gəlirlər, qəbul olurlar, adam çox əziyyət çəkir onların üzərində. Bəzən muğamları, mən deyərdim ki, muğam öyrətməsinlər. Xalq mahnılarını, bəstəkar mahnılarını öyrətsələr daha məqsəd uyğun olar. Çünki muğamları bəzi hallarda çox səhv öyrədirlər və o da uşaqların beyninə çıxmır, çox əziyyət çəkirlər. Və gənclərimiz var, Azərbaycan musiqisi, Azərbaycan muğamı bugün bilirsiniz hansı zirvələrdədir. Və buna görə də xüsusi təşəkkürüm var. Nəinki mənim, ümumiyyətlə bütün musiqi camiyasının, Azərbaycan Respublikasının birinci vitse-prezidenti, çox hörmətli Mehriban xanım Əliyevəyə təşəkkürümüzü bildiririk. Niyə? Çünki muğam müsabiqələri keçirildi və o muğam müsabiqəsində mən də oradan çıxmışam Güllü xanım da və bizim kimi dəyərli bizim sənət dostlarımız var. Oradan yəni inkişaf elədilər, çıxdılar və bütün dünyaya demək olar ki, yaxşı mənada səpələndilər. Azərbaycan musiqisini layiqincə təmsil edirlər. Və başqa biz ancaq öz sahəmizdən danışa bilərik. Bir də mən biraz adam muğamdan danışanda ustadlar yad etməsin olmur, bir baraca da həyəcanlı olursam. Çünki bu ağır bir janrdır, ağır bir sənətdir. Və mən buradan ustadımı salamlayıram, çox hörmətli professorumuz, xalq artisti, ilk muğam professorumuz Arif Babayı salamlayıram buradan, Arif müəllimi. Allah ona uzun ömür, can sağlığı versin. Mən 10 il Arif müəllimdən dərs almışam, 10 il. Və mənim birinci və yəni sonuncu müəllim olub. Yəni mən hardasa falan. Yəni o da yəqin ki yaşla bağlı olur deyə bilmərəm. Arif müəllimdən nə öyrənmişəmsə, nə qavraya bilmişəmsə və onu da tələbələrimə öyrədirəm. Maşallah. Düzgün yoldu, klassik yoldu. Maşallah. Əsl Azərbaycan yoldu, belə deyək. Allah canını sağ olsun. Arif müəllim, mən bir müəllimim olub. Buradan salamlayıram. Mən də salamlayıram. Mən Allah də dərs almışam Arif müəllimdən. 3 il Arif müəllimdən dərs almışam, salamlayıram. Hal-hazırda mən də
Milli Konservatoriyada Məsum İbrahimovun tələbəsiyəm, xalq artistimiz. Hər ikisini salamlayıram. Bəli, salamlayıram. Ustaqlarımız. Allah var eləsin, bütün ustaqlarımız. Nə yaxşı ki. İcazə verirsinizsə, mən sizə hədiyəmizi hədiyə var. Hədiyə var, hə. Gözləyirəm, görüm. Nə çıxacaq var. Milli qrupundan xahiş eləyək, bizə kömək eləsinlər. Xeyirli olsun, uğurlu olsun, yeni verilişiniz xeyirli olsun. Xeyirli olsun, uğurlu olsun, yeni verilişiniz uğurlu olsun. Teşekkür ederim. Şen olsun. Yeni mahnımızı vurdunuz. Teşekkür ederim. Çok sağ olun, güzel. Ben çok bu, çok hoşuma geldi, çok güzeldi. Bu sizin verişiniz için, Leyla Hanım, hususen sizin için, komandanız için, Amoris Şirniyat Evinin güzel el işidir, Elnur Bey'le benim adımla. Sizin verişinizde bizim sağ olun. Tebrik ederim. Hoş geldiniz. Ağzınız hemşe şirin olsun, çayın da yanında, tortun da yanında. Ben şimdi de hal-hazırda indi final çayını demleyeceğim. Baş sponsorumuz çok olan. Güzel yaraşır. Ve güzel bir burada çayını al, geçen tortumuzdan da içeceğim. Ve final çayı, ben baş sponsor, verilişimizin baş sponsoru olan final çaylarından danışmak istedim. Geçmişe kayıtmak istiyorsanız, güzel, dadlı, klasikamızdan istifadə edə bilərsiniz. Hər birimizin evində final çayından olsun, süfrələrinizin yaraşığı, bəzəyi, final çayı. Və qonaqlarımıza da təqdim eləyəcəyik, təbii ki, çox final çayından. İçə-içə baxarlar verir. İnşallah. Mən istərdim, dəyərli musiqisi dostlarımı bir-bir adlarını çəkərdim. Çünki sağ olsunlar, biz artıq illərdir bir yerdə çalışırıq. Elə mənlə də, Güllü xanımla da bir yerdə çalışırıq. Musiqisi dostlarımı istərdim təqdim edəm. Tarda bizim ansamblımızın konsertmeisteri Səfər, sinsator alətində Röyal, Nağarada Ramin, digər klavş alətində Mehman, klarnetdə Əli Səfdər və qarmonda bizim dəyərli qardaşımız Qaradı. Hər birinə təşəkkürümü bildirirəm. Sağ olsunlar. Və səs rejissorumuz da Fahı bəydi. Onu da salam yaxudun. Təşəkkürümüzü bildirəm. Çox sağ olun. Minnətdarıq sizə. Sağ olun. Və mən sağollaşıram sizlərlə və təşəkkür edirəm. Çox sağ olun. Mənim ilk günümdə mənə dəstək oldunuz, mənim yanımda oldunuz. Təşəkkür edirəm ki, gəldiniz. Gözəl səsinizlə, avazınızla bizi necə deyərlər, feziyab elədiniz. Çox sağ olun. Təşəkkür edirəm. Ümid edirəm ki, bugün ilk verilişim idi. Ümid edirəm ki, tamaşaçıların xoşuna gələcək. İnşallah. Heç də ümid zad etməyin. Verilik çox gözəldir, əladır, hər şey əladır. Yaxşı. Və inşallah hər həftənin 3-cü günü axşam saatlarda 7 özəli canlı musiqiləri izləməyi unutmayın. İnşallah. Sağ olun. Salamat qalın.
Verilişin baş sponsoru Final Çayları.